yazıcı, ədəbiyyatşünas, ictimai-siyasi xadim, əməkdar incəsənət xadimi Əbdürrəhim bəy Haqverdiyev. 1870-ci il mayın 17-sində Şuşa şəhəri yaxınlığındakı Ağbulaq kəndində doğulur. 2 yaşında atasını itirdiyi üçün əvvəlcə əmisinin, sonra ögey atasının himayəsində böyüyür. 1880-ci ildə Şuşada Yusif bəyin müvəqqəti yay məktəbində, sonra Şuşa Realni məktəbində təhsil alır. Məktəbdə oxuduğu zaman ədəbi fəaliyyətə başlayır, Mirzə Fətəli Axundzadənin təsiri ilə Hacı Daşdəmir adlı kiçik piyes yazır. 1891-1899-cu illərdə Peterburq Yol Mühəndisləri İnstitutunda təhsilini davam etdirir. Təhsil aldığı müddətdə mütəmadi teatr tamaşalarına gedən Əbdürrəhim bəy, Yiyərsən qaz ətini, Görərsən ləzzətini dramını və Dağılan Tifak faciəsini yazır. Təhsilini tamamlayandan sonra Şuşaya qayıdan Haqverdiyev burada tamaşalar təşkil edir, müəllifi olduğu Bəxtsiz Cavan faciəsini səhnələşdirir. Bir müddət sonra Bakıya köçən ədib Şərq konsertləri təşkil edir, müəllim kimi fəaliyyət göstərir. Ata və Oğul, Ayın Şahidliyi adlı ilk hekayələrini dərc etdirir. 1905-ci il inqilabından sonra Rusiya Dövlət Dumasına Gəncə Quberniyasından nümayəndə seçilmiş Əbdürrəhim bəy Peterburqa yollanır. Duma dağılandan sonra da bir müddət orada yaşayır. Tiflisdə Cəlil Məmmədquluzadə ilə tanış olur və Molla Nəsrəddin jurnalı ilə əməkdaşlığa başlayır. Molla Nəsrəddin, Haqverdiyevin yaradıcılıq istiqamətlərinin müəyyənləşməsində aparıcı rol oynayır. Xortdanın Cəhənnəm məktubları, Marallarım, Mozalan bəyin səyahətnaməsi əsərləri ilk dəfə məhz bu jurnalda çap olunur. Haqverdiyev, maraqlı bədii əsərləri ilə ədəbiyyatımızı zənginləşdirdiyi kimi, publisistikası və jurnalist fəaliyyəti ilə də ölkəmizdə mətbu fikrin inkişafına mühüm töhfələr verir. Uzun illər Zəmbur, Həyat, İrşad, Tərəqqi, Açıq Söz qəzet və jurnalları ilə əməkdaşlıq edir. 1908-ci il yanvarın 12-si Leyli və Məcnun operasının premyerasında dirijorluq edir. Əbdürrəhim bəy Haqverdiyev daha çox tənqidi realizm nümayəndəsi kimi tanınsa da, simvolizmi Azərbaycana gətirən müəlliflərdəndir. Onun Pəri Cadu, Ağa Məhəmməd Şah Qacar faciələri dramaturgiyamızın inciləri sırasındadır. Əbdürrəhim bəy 1920-ci ildə Bakıda yenicə yaranan Şura Teatrının komissarı seçilir. 1921-1931-ci illərdə Azərbaycan Dövlət Universitetində ədəbiyyatdan mühazirələr oxuyur. Yazıçılıqla bərabər tərcümə ilə də məşğul olan Haqverdiyev, Şekspirin, Şillerin, Volterin, Çexovun, Qorkinin əsərlərini tərcümə edir. 1933-cü il dekabrın 11-də Bakıda vəfat edir, Fəxri Xiyabanda dəfn edilir.